Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Studiyada Günel İbadovadır. Xatırladım ki, xəbərlərə Baku City Hospitalın uroloq-androloqı Milik Məhd Qiyasovun sponsorluğu ilə baxırsınız. Əgər böyrəklərinizdəki daşlardan tamamilə ödənişsiz, Bertukan üsulu ilə qurtulmaq istəyirsinizsə, icbari tibbi sığorta xətti ilə 050-662-6992 nömrəsinə zəng edib, tamamilə böyrəklərinizdəki daşlardan qurtula bilərsiniz. İndi isə keçid edək xəbərlərimizə. Kimi deyir, ac qarına buz kimi su içmək lazımdır, kimi deyir, qətiyyən qaynanmış ilıq su içmək lazımdır. Kimi deyir, səhərlər limonlu su daha xeyirlidir, kimi deyir ki, yox, qətiyyən sirkəli su içmək lazımdır. Bəziləri isə deyir, ümumiyyətlə su lazım deyil, kərəviz suyu ya da portağal su içmək lazımdır. Kimə inadaq, nə edək? Bununla bağlı Baku City Hospitalın qastrentoloqu Türkan Aliyarovadan soruşduq. Baxaq görək, Xəzər FM ilə birgə layihəmiz olan radioterapiya verilişində Türkan Aliyarova nə cavab verdi və özü nə edir? Bəri başdan deyim ki, mən çox təəccübləndim. Sən demə, Türkan xanım hər səhər yarım litr su içir. Hər səhər yarım litr su içirəm. Bunu Səhiyyə televiziyası ilə Xəzər FM-in birgə layihəsi olan radioterapiya verilişində qonaq olan Baku City Hospitalın qastrentoloqu Türkan Aliyarova bildirib. Doktor səhər ac qarına su içməyin faydalarından və hətta kimlərə zərərli olduğunu da bəhs edib. Mən özüm hər səhər yuxudan durduğum zaman, təbii ki, dişlərimi fırçaladıqdan sonra mütləq şəkildə yarım litr otaq temperaturunda olan su içirəm. Bir dəfəyə? Bəli, bəli, bir dəfə içirəm o suyu. Çünki bu birdən-birə olmayıb təbii ki, bu illərin bərkə mən gün ərzində 3-4 litr, bəzən daha artıq miqdarda su içdiyim olur. Amma bu birdən-birə olmayıb təbii ki, illərdir buna vərdiş eləmişəm, vərdiş yaratmışam. Amma yəni pasientlərimə həmişə deyirəm ki, heç olmasa yarım stakanla da olsa başlayın günü su ilə başlamağa. Və əgər ilıq su, soyuq su, otaq temperaturu, otaq temperaturunda olan su. Əgər ki sizin mədənizdə hər hansısa bir problem varsa, bir xoranız varsa, qastrit varsa, reflü varsa, ya nəsə, təbii ki, o dediyiniz limonlu su sizə yaxşı təsir göstərməyəcək. Hə, bəzən təmbəllik eləmədiyim dönəmlərdə mən də limonlu su içirəm, faydası var. Və hətta sirkəli su. Evdə hazırlanmış, təbii usulla, mağazada satılanlar yox, təbii usulla evdə hazırlanmış alma sirkəsinin yəni içilməsi artıq bu çox son dönəmlərdə çox ciddi şəkildə araşdırma aparı və çox fayda sağladığını görmüşük. Sirkənin özünü yoxsa suya qatır? Təbii ki, 2 xörək qaşığı alma sirkəsi yarım stakan suda qatırsınız, yeməklərdən 15 dəqiqə əvvəl içirsiniz. Bu, mədənizi qidanın həzminə hazırlayır və daha çox özünüzü daha rahat, daha yəni o dispeptik sindromun əlamətlərin ortadan qalxdığının şahidi olacaqsınız. Əgər alma sirkəsi istifadə edirsinizsə, təbii ki, əgər bu mədənizə bir yırtığınız yoxdursa, diafragma yırtıq yoxdursa, bir kəskin reflü xəstəliyiniz yoxdursa, mədədə kəskin qastritiniz yoxdursa, xora xəstəliyiniz yoxdursa, istifadə edə bilərsiniz. Yəni limon da bir növ alma sirkəsinə, yəni asid olduğuna görə eyni əhəmiyyəti daşıyır. Yəni həzmimizə kömək edir və yəni mədəni qidanın həzmi üçün hazırlayır. Yox, əgər ki bu saydığım problemlər varsa, əks təsir göstərəcək. Və bir də mineral sular, qazlı sular da istifadə edirlər. Bəzən görürsüz qarışdırırlar. Yəni qazlı sular da, yəni mədənin qoruyucu bariyeri var, mukus dediyimiz. Onun yəni sintezini zəiflətdiyinə görə, onun nitralaşdırdığına görə, yəni ona zədərli təsir göstərdiyinə görə məsləhət görmürəm. Ac qarına səhər ümumiyyətlə lazım ümumiyyətlə deyil. Olmaz. Amma hə, əgər bir probleminiz yoxdursa, yəni sağlam mədəniz varsa, limonlu su içə bilərsiniz və ya da ki, səhər yeməyindən öncə sirkəli su içə bilərsiniz. Yox, bir probleminiz varsa da, yəni adi su sizə heç bir yəni mənfi təsir yoxdur. Çox rahatlıqla istifadə edə bilərsiniz ac qarına. Baku City Hospitalın qastrentoloqu Türkan Aliyarova son illərdə yeni nəslin kərəviz suyuna olan marağına da münasibət bildirib. Kərəviz suyunun anti-iltihab əleyhinə bir effekti var, təsiri var. Bu da xəstədə bir qastrit reflü varsa, müəyyən qədər onun əlamətlərini yüngülləşdirə bilir. Hə, bir də bildiyim qədərinə detoks eləmək bir xüsusiyyəti var bunun, kərəviz suyunun və toksinlərin bədəndən atılmasına yardımcı olur. Bir də silik qovucu effekti var deyə, o toksinlər zaten o şəkildə qovur bədəndən. Yəni, bu qədər eşitdiyim, yəni məlumat bu qədərdir. Amma yəni, təbii ki, əgər mədənizdə də bir problem irəli dərəcə
dərəcədə bir problem varsa, məsləhət görmürəm. Hə, bir də liflə çox zəngindir, su ilə çox zəngin olduğuna görə qəbizlik falan durumlarında yaxşı bağırsaq hərəkətlərini sürətləndirdiyi üçün lifdən və sudan dolayı yaxşı təsir göstərə bilər. Türkan Alyarovanın mədə sağlamlığı ilə bağlı qidalardan bəhs etdiyi digər dəyərli məsləhətləri Medical Media Life YouTube kanalında radioterapiya playlistində izləyə bilərsiniz. Təbibin daha maraqlı bir tədbiri ilə tanış olaq. Sinir sistemi xəstəliklərinin risk faizinin yüksək olduğu bölgələrdə təbibin ixtisas gündəliyi proqramı çərçivəsində 22 iyul Ümumdünya Beyin Gününə həsr olunan sağlamlıq günləri keçirilib. Təbib və icbari tibbi sığorta üzrə Dövlət Agentliyinin birgə təşəbbüsü ilə 17-18 iyul 2024-cü il tarixlərində Şəki rayon mərkəzi xəstəxanasının nəzdində olan Şəki Ailə Sağlamlıq Mərkəzində sinir sistemi həftəsi çərçivəsində vətəndaşlara paytaxtda yerləşən təbibin tabeli tibb müəssisələrində fəaliyyət göstərən uzman və ixtisaslı həkimlər tərəfindən tibbi xidmətlər göstərilib. Tibbi heyət, yeni klinika, Nizami Tibb Mərkəzi, Nərimanov Tibb Mərkəzi, Respublika Klinik Xəstəxanası, Respublika Pediatriya Mərkəzinin nəzdində olan Uşaq Nevroloji Xəstəxanasında fəaliyyət göstərən müxtəlif ixtisaslı həkim mütəxəssislərdən ibarət olub. Müayinələr sinir sistemi xəstəliklərinin risk faizinin yüksək olduğu bölgələrdən hesab olunan Şəki Zaqatala tibbi ərazi bölməsinə daxil olan Şəki, Balakən, Zaqatala, Oğuz, Qax və Qəbələ rayonlarının vətəndaşları üçün təşkil edilib. Onlar 3500-ə yaxın tibbi xidmətdən yararlanıb. Vaxt vədə yetişdi və Britaniya dediyini elədi. Məsələ burasındadır ki, artıq 2009-cu ildən sonra doğulanlar ölkədə siqaret ala bilməyəcəklər və getdikcə bu il daha da aşağı salınacaq. Nəticə etibarilə bir neçə ildən sonra Britaniyanın vətəndaşları rəsmi olaraq özlərinə siqaret ala bilməyəcəklər. Ümid edirəm ki, bu Londonu və onun ətrafındakı digər şəhərləri siqaret kimi bəladan bir dəfəlik xilas edə biləcək, amma buna inanmaq biraz müşküldür. İngiltərə hökuməti yeni siqaret qadağasını tətbiq edir. Plana görə 2009-cu ildən sonra doğulan hər kəs qanuni olaraq tütün ala bilməyəcək. Bu planı Keir Starmer qanunləşdirməyə söz verib və İngiltərə kralı Charles bu fikri dəstəkləyib. Həmçinin elektron siqaretlərin satışı və marketinginə də məhdudiyyətlər qoyulur. Tütün və elektron siqaret qanun layihəsi legal siqaret çəkmə yaşının tədricən artırılması nəzərdə tutulur. Siqaret qanunla qadağan olunan maddəyə çevriləcək. Böyük Britaniya 2027-ci ilə qədər qaydaları tətbiq etsə, hazırda yaşı 14 və ondan aşağı olanlar siqaret ala bilməyəcək. Qanun layihəsi elektron siqaretlərin satışının aparılmasını, onlara uşaq və yeniyetmələrin marağını azaltmağa kömək edəcək. Beş yüz nəfərdən çox insan qida əlavələrinə görə xəstəxanalı olub. Hadisə Yaponiyada baş verib. Baxaq görək, daha sağlam yaşamaq üçün qida əlavələri qəbul edən insanlar nəyə görə pis hala düşüb, üstəlik onlardan beşi də həyatını itirib. Qida əlavələri qəbul edən 500 nəfər xəstəxanaya yerləşdirilib. Yaponiya Səhiyyə Nazirliyi bildirib ki, tərkibində qırmızı düyü mayası olan qida əlavələri qəbul etdikdən sonra xəstəxanaya yerləşdirilən sayı 492-yə çatıb, onlardan 291-i böyrək xəstəsi olub. Qeyd edək ki, Kobayashi Pharmaceutical Co-nun xolesterolu azaltmağa kömək etdiyini iddia edilən pəhriz əlavələri 5 nəfərin ölümünə səbəb olub, amma həyatını itirənlərin ölüm səbəbi hələ də təsdiqlənməyib. Bildirilib ki, məhsuldakı problemi aşkar edə bilməyən Yapon istehsalçıları buna kifdən əldə edilən naməlum maddənin səbəb ola biləcəyindən şübhələnir. Zəkanızın, eyni zamanda bir çox vərdişlərinizin, xüsusiyyətlərinizin barmaq izinizdə naxışlı olduğunu bilirdinizmi? Əgər bilmirdinizsə, o zaman diqqətlə izləyin və baxıb görün siz özünüz hansı kateqoriyaya aidsiniz. Barmaq izi ağlınızdan xəbər verir. Alimlər iddia edir ki, güclü tərəfləriniz, davranışlarınız və zəkanız barmaq izinizlə aşkarlana bilər. Sakit və balanslı bir təbiətə sahibsinizsə, barmaq iziniz qövs formalıdır. Belə insanlar çox rahatdırlar. Yeni nəyəsə başlamaq, ilk addımı atmaq bəzən çətin olsa da, bu adamlar ünsiyyət problemi yaşamaz. Barmaq izinizdə əyri xətlər varsa, bu sizin enerjili, canlı, pozitiv və özünüzə güvəndiyinizi göstərir.
dostluqlarınızda sarsılmaz sadiqlik nümayiş etdirirsiniz. Əgər barmaq naxışlarında əyriləriniz varsa, həm də inadkar təbiətiniz var. Tənbəllik çox bəyənmədiyiniz bir şeydir, çünki siz bunu uğursuzluğa doğru ilk addım kimi görürsünüz. Əgər qıvrılan barmaq iziniz varsa, şəxsiyyət xüsusiyyətləriniz bir qədər tənha olduğunuzu göstərir. İşlərinizi öz istədiyiniz kimi etməyə üstünlük verirsiniz. Tez-tez başqaları tərəfindən soyuq, egoist, uzaq və ya təmkinlik kimi başa düşülə bilərsiniz. Əslində siz sadəcə müstəqilsiz. İstedadlarınız və zəkanız kəskin zehninizlə birləşərək, demək olar ki, fikrinizi təyin etdiyiniz hər şeyə nail olmağa imkan verir, deyə alimlər bildirib. Təəssüflər olsun ki, gün boyu o qədər yoruluruq ki, axşamlar bəzən makyajı silməyə ərinirik. Amma bu kifayət qədər dərimizə ziyan imiş. Hətta kifayət qədər də bizi qocaldırmış. Birlikdə izləyək, baxaq görək, makyajı çox saxlamağın ziyanı nədir? Makiyaj vasitələrinin tərkibindəki kimyəvi maddələrə görə ehtiyatsız istifadə sağlamlığa zərərlidir. Mütəxəssislər makiyajın görünməz təhlükələrini və ondan qorunma yollarını açıqlayıb. Makiyajlı yatmaq dərini zədələyir və qocaldır. Tətbiq olunan məhsullar uzun müddət üzdə qalmamalıdır. Yaxşı təmizlənmiş dəri daha erkən qırışır. Dəridə qalan makiyaj qalıqları vaxtından əvvəl qırışların yaranmasına, dərinin qalınlaşmasına, qurumasına, məsamələrin genişlənməsinə və homojen olmayan rəng dəyişikliyinə səbəb olur. Gecələr üzünüzü yuyub nəmləndiricidən istifadə etmək mütləqdir. Yanlış makiyaj etmək sızanaq və qara nöqtələrə səbəb olur. İnsanlar dəri tipinə uyğun olmayan məhsullardan istifadə etdikdə məsamələri tıxanır, orada yığılan yağ üzdə komedon və sızanaqlar yaradır. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Həmçinin sağlamolun.az saytında daha maraqlı tibb xəbərlərini də oxuya bilərsiniz. Xəbərlərin isə baş sponsoru hər zaman olduğu kimi Baku City Hospitaldır. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.